Türkiyəli aktrisa və müğənni Hülya Afşar reklam üzü olduğu firmanın tədbirinə qatılıb. Axşam az xəbər verir ki, sənətçi daha sonra müxbirlərin suallarını cavablandırıb. Plastik əməliyyatlardan bəhs edən Afşar təbii görüntünün tərəfdarı olduğunu deyib. O, dijital platformalarda da təklif aldığını, ancaq televiziyaya üstünlük verdiyini söyləyib. Yəni, aktrisa və aktyorlardan da danışan müğənni Kıvanc Tatlıtuğ'u çox bəyəndiyini bildirib. Həm yaraşıqlı, həm bacarıqlı olanların sayı azdır. Məsələn, Kıvanc Tatlıtuğ, ondan çox xoşum gəlir. Can Yaman isə xarici görünüşü ilə ön plandadır.